Xalq artisti Nazbərə Dostəliyeva sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Sənətçi şəxsi Instagram hesabında ona bağışlanan unikal şokolad qutusunun görüntülərini izləyiciləri ilə bölüşüb. İfaçı qeyd edib ki, bu hədiyyəni ona aparıcı Vüsalə Əlizadə bağışlayıb. Şokolad qutusunun üzərində Nazbərə Dostəliyevanın böyük fotosu yer alıb. Qutudakı kiçik şokoladlar üzərində isə ifaçının fotosu ilə yanaşı indiyə qədər ifa etdiyi mahnıların adları əks olunub. Bacımın xasiyyətindən istifadə edib ancaq danışırdılar, onun konsertini çəkmək, nəsə etmək olmalıdır. Bu sözləri xalq artisti Nazbərə Dostəliyeva o öz proqramında deyib. Mərhum bacısı Zeynəb Dostəliyevadan danışan müğənni onun qalmaqallarından söz açıb. Nazbəri müğənni Günel Zeynalovanın onun mahnısını oxumasından da söz açıb. Sənətdə rəqabət olmalıdır, amma ağ rəqabət. İllər əvvəl dedilər ki, Azəri qızı Günel nə olar Allahın mahnısını Nazbəridən gözəl oxudu. Mikrofonu tutdular mənə. Cavab verdim. Xoşbəxtəm ki, Günel məhz mənim mahnımla məşhurlaşdı, sevildi. Fəxr edirəm ki, Azərbaycanlı balamız Türkiyədə sevilir. Türkiyədə başqa ölkədən gələn müğənniləri sevmək asandır. İfaçı Tunar Rəhmanoğlunun övladının kiçik toyunda sizi oynamağa çağırdılar. Amma durmadınız sözlərinə, mənim qolum qalxmır, keçmiş rəqslərim yayılır. İndi elə rəqs edə bilmərəm. Günelin ailəsi mənim ailəm sayılır. Onlar məni başa düşdü. Tunar, söylə hardasan mahnısını acılı günlərimdə mənə yazdı. Aylarla mahnını oxuya bilmədim. Tunar əziyyət çəkdi ki, əhvalımı düzəltsin. Studiyada mahnını yazım. Bunu ancaq doğma edərdi cavabını verib.